İndi bir nəfər deputat tapmadı özündə kişilik ki, desin ki, ay Jirinovski, sən kimsən ki, mənim prezident barmaq silkələyirsən və heç bir suveren ölkəyə, heç bir digər ölkə barmaq silkələyə bilməz. Mən nə demişəm Jirinovskiyə? Təsəvvür edin ki, Tofiq Zülfiqarov deyir ki, bunu deməkdən ötürü 19 il gözləmək lazım deyildi. Jirinovski birinci dəfə demişdi ki, təsəvvür edin, təhqirə baxın, demişdi ki, Azərbaycanda ən varlı, yox, üzr istəyirəm, dünyada ən varlı çoban. Də mən demirəm kimi tutmuş nəzərdə. Onun 8 milyon qoyunu var. Bu sözü deyəndə mən yox idim Azərbaycanda, mən xaricdə idim. Mən bu məsələdən xəbər tutdum 7-8 aydan sonra. Cavab vermək gec idi artıq. Buna deyə daldan atlanmaq topuğa dəyər. Üstünə ötüb 3-4 il, Jirinovski bir də dedi ki, Azərbaycanda bu dəfə 9 milyon qoyun var. Yenə bir adam heç nə demədi buna. Bir kişi tapmadı özündə kişilik ki, kişi oxşayanlar. Demədilər ki, axı biz qoyun deyilik. Təsəvvür edirsiniz? Və bu qoyun deyəndən sonra bu gəldi Azərbaycana. Bunu qarşıladılar Gülçisəklə. Apardılar bu adamı deməli, restorana, yedirdilər, içirdilər. Qoyun ətindən kebab verdilər buna. Bu da pəhpəhlə yedi. Ondan sonra nə oldu? Cibinə pul da qoydular, hədiyə də qoydular, bunu geri qaytardılar. Jirinovski fikirləşdi ki, bu qoyun sözü bunların xoşuna gəldi deyəsən. Mən nə istəyəm deyə bilərəm. Təsəvvür edirsən, bu dəfə də prezidentə barmaq silkələdi. Daha nə edə bundan artıq ki, millət ayılsın. Dedi ki, mənim əsgərlərimə kəz baxsan, mən bir sənə ağararam, özə sənlə danışırdı. Əgər mənim deputatlarım buna dözürlərsə, nə bilmirəm, prezident bunların harasına arxayındır? Bunlar kim də cavab verə bilmirlər? Bəli, mən tapdım özümə cəsarət. Dedim ki, cəhət yox, mən heç vaxt heç kim qabağından qaçmamışam. Hamının cavabını vaxtında vermişəm mən. Dediyim ki, gəldi Azərbaycana, yedi işli pulla qoydular cibinə, bu getdi. Amma təsəvvür eləyin ki, Pozner bir dənə söz demişdi Gürcü xalqına. Bu gürcülər bütün həmin gecəni mehmanxanada bunu qovdular. İti qovan kim Pozneri? Mənim millətimdə olmadı o cəsarət. Bilirsiniz nəyə görə? Dəyənək gücünə saxlamışsınız bu rejimi. Dəyənək gücünə. Üç nəfər gedib Jirinovskini təhqir eləsəydi, dərhal bunu döyərdilər. Jirinovski dedi ki, bəli, çox gözəl. Hətta bundan sonra, çıxışından sonra dedi ki, Azərbaycanda 460 rus məktəbi açılıb. Heç yanda belə vəziyyət yoxdur. Azərbaycanda rus dilində belə hörmət eləyirlər. Bizim evimiz yıxan budur. Köləliyimizdir. Köləliyimizdir bizim. Və nəyə görə Jirinovski bura gəldi, bir adam buna heç nə demədi. Həmən qoyun dediyi adamlar bunu qarşıladılar. Bundan böyük təhqir marağıma gətirmirəm. Bu biabırçılıqdır. Bu rus məktəblərinin çoxalmasından biz fəxr eləyirik. Və siz təsəvvür edin ki, bu barmaq silkələmək məsələsi ki var, Jirinovski dedi. Və bizi üç hərfə də göndərdi. Mən demirəm daha, deyir, Paşli Fisiyani, üç hərif. Bunu deyir, Paşli Fisiyani, sonra deyir, Faş tört ökülündüsü, mənim millətim, mən dəstəkləyənlərin 3% deyir ki, yaxşı edib söyüb, gəlib milləti söyməyəydi, özünü söyüydü. O bəyəm demişdi ki, millətin bəzi adamlarını söymürəm, bəzilərini söyürəm. Bunu deyənlər ağla hara veriblər, nə düşünürlər? Axı bu deməyib ki, Jirinovski, deyir, başta bütününü götürüb ölkəni deyib ki, bütün Azərbaycan deyir, qoyundur. O bunu deyib. O deyib ki, bəzilərini mən çıxıram, bəzilərini qoyun sayıram, bəzilərini yox. Bunu mən irad tutanlar sabahlarını artırsınlar. Nə danışdığını özləri də bilmirlər. Hər şeydən çıxıb biri qalıb mənim o donuz deməyim, təhqirmə millətin. Təsəvvür edin ki, bu millətə qoyun dedilər, bu millət bunu uddu, bununla barışdı. Barmaq silkələdi, yenə heç nə demədilər, düşdülər mənim üstümə ki. Sən niyə buna donuz demirsən? Bu barmaq silkələməkdən məgər Ərdoğana silkələmək olardı? Yox, bütün Türk xalqı Jirinovskinin bütün bədənini barmaq boyda eləyərdilər. Tikətkə doğru yərdilər. Amma mənə çatdı cəsarəti. Çünki özüm-özüm ayaq altı eləmişəm. Malı yəsib eləyər. Mən özüm-özüm ayaq altı eləmişəm. Bu barmaq silkələməkdən kim eləyə bilər? Batikan ölkələrin prezidentini eləyə bilər? Yox. Gecə qurdu bunu söylüyor. Gürcü eləyə bilər? Yox. Moldovanı eləyə bilməz. Ancaq mənə dedi. Çünki mənə çatdı cəsarəti. Və bunu ağır gələn budur ki, niyə Azərbaycanlı mənə cavabı qaytardı? Söhbət bundan gedir. Hamı cavab qaytara bilər, hamı söyə bilər, amma Azərbaycanı qaytara bilməz. Deməli, belə çıxır ki, mən artıq buna yaxanılsın deyəm. Belə məlum olur. Və bu barmaq silkələməkdən cənab Rəcəb Tayyib Ərdoğan eləyə bilməzdi. Çatmazdı bunun cəsarəti. Adama ağır gələn budur.